Serbiyanın mədəniyyət naziri Nikola Selaković 10 ildən çoxdur ki, hökumətdə təmsil olunur. O, 2012-2014-cü illərdə Serbiyanın ədliyyə və dövlət idarəetməsi naziri, 2014-2016-cı illərdə ədliyyə naziri, 2017-2020-ci illərdə prezident administrasiyasının baş katibi, 2020-2022-ci illərdə xarici işlər naziri, 2022-2024-cü illərdə əmək, məşğulluq, veteranlar və sosial məsələlər üzrə nazir vəzifəsinə çalışıb. Bu ilin may ayından isə indiki vəzifəsinə təyinat alıb. Cənab nazir, sizi vətənimizə salamlamaq mənim üçün çox xoş oldu. Xoş gördük. Azərbaycanla Serbiya arasında yaradılmış Strateji Tərəfdaşlıq Şurası iki ölkənin siyasi-iqtisadi əlaqələrinin inkişafına nə verəcək? Bu şura üçün prioritet məsələlər hansılardır? Actually, each session of the IGC between Serbia and Azerbaijan is the perfect opportunity to analyze. Strateji Tərəfdaşlıq Şurasının hər bir iclası görülmüş işlərin təhlili və gələcək planlaşdırma üçün gözəl fürsətdir. Azərbaycan və Serbiya coğrafi baxımdan bir-birindən uzaq olsa da, münasibətlərimiz bütün sahələrdən inkişaf edir. İki ölkə eyni dəyərlərə sadiqdir, beynəlxalq hüquqa hörmət edir və BMT nizamnaməsini dünyada siyasi sabitliyi üçün əsas dayaq kimi qəbul edir. Bundan başqa, prezidentlərimiz Vučić və Əliyev arasında şəxsi münasibətlər əlaqələrimizin inkişafı üçün çox yaxşı zəmindir. Prioritet məsələlərə gəlincə isə, ilk və çox vacib olan istiqamət enerji sektorudur. Serbiya Azərbaycandan xam neft idxal edir. Eyni zamanda Azərbaycanın təbii qazının böyük idxalçısına çevrilməkdədir. Ötən ilin noyabr ayında Serbiya və Bolqarıstan arasında qaz interkonnektorunun inşası tamamlandı. Beləliklə, Bolqarıstan vasitəsilə mavi yanacağınızı idxal etməyə başladıq. Sənayemiz inkişaf etdikcə, enerji mənbələrinə daha çox ehtiyac duyur. Bundan başqa, ölkə arasında kənd təsərrüfatı, turizm, nəqliyyat, logistika, mədənçilik, əczaçılıq, müdafiə sənayesi kimi sahələrdə əməkdaşlıq prioritet məsələlərdir. Həm Azərbaycan, həm də Serbiya hərbi neytrallığa riayət edir. Hər hansı beynəlxalq hərbi təşkilata və yaxud ittifaqa qoşulmur. Bu cür mövqe iki ölkənin siyasi münasibətlərinin inkişafına hansı töhfəni verir? I think that in this question you are tackling the sense of the politics of President Aliyev and President Vučić. Hərbi neytrallıq Prezident Vučić və Əliyevin suveren dövlətlərin rəhbərləri kimi apardığı siyasətin mahiyyətidir. Bəli, biz özümüzü hərbi ittifaqlara bağlamaq istəmirik. Çünki sülhpərvər xalqlarıq və siyasi münasibətlərimiz bu çərçivədə inkişaf edir. Məqsədimiz sülh və sabitliyi təmin etmək, investisiya qoyuluşu üçün əlverişli şərait yaratmaq və iqtisadiyyatın davamlı inkişafına nail olmaqdır. Müasir dünyada, xüsusilə də böyük güclərin, regional oyuncuların arasında suverenlik, müstəqil siyasət yürütmək bir o qədər də populyar deyil. Lakin bu, xalqın gələcəyini düşünmək üçün ən dürüst yoldur. Və ikitərəfli münasibətlərimizdə əlavə bağdır. Azərbaycan və Serbiya BMT-nin üzvü olan hər bir ölkənin ərazi bütövlüyünə və suverenliyinə hörmət edir. İki ölkənin rəhbərliyi öz xalqlarının iradəsi ilə tam müstəqil siyasət yürütməkdə israrlıdır. Bəzən bunu etmək çətin olsa da, millətlərimizin gələcəyi üçün uzunmüddətli strateji planlaşdırmadan danışırıqsa, müstəqil addım atmaq həmişə ən düzgün və yaxşı yoldur. And the best way, if we are speaking about long-term strategic planning of the future of our nations. Azərbaycan və Serbiya arasında müdafiə sahəsində ikitərəfli əməkdaşlıq haqqında saziş mövcuddur. Bu sənədin perspektivləri barədə nə deyə bilərsiniz? Well, we are speaking about the defense cooperation. I think bu saziş əslində ölkələrimiz və liderlərimiz arasında qarşılıqlı etimadın səviyyəsini göstərir. Onun görünən sübutudur. Hərbi neytrallıq bu cür əməkdaşlığı inkişaf etdirmək üçün çox vacib bir faktdır. Əgər hərbi neytrallığımızı qorumaq istəyiriksə, onu müdafiə etməyə hazır olmalıyıq və müdafiə sahəsinə hərbi ittifaqlara daxil olan ölkələrdən daha çox investisiya qoymalıyıq. A real and visible evidence on the mutual confidence and trust which is existing between our two countries. Mr. Minister, Serbiya enerji mənbələrini şaxələndirməyə, enerji təhlükəsizliyini gücləndirməyə çalışır və bunun üçün Azərbaycandan da ildə 400 milyon kubmetr təbii qaz almağa qərar verib. İki ölkənin enerji sektorundakı əməkdaşlığı hansı formada və hansı həddə qədər inkişaf edə bilər? I think that there are a lot of unused opportunities to develop our cooperation in the energy sector. Enerji sektorunda əməkdaşlığımızı inkişaf etdirmək üçün hələ imkanların qaldığını düşünürəm. Hazırda Serbiyaya qaz əsasən Rusiyadan, Türk axını boru kəməri vasitəsilə gəlir. Eyni zamanda Serbiya-Bolqarıstan interkonnektoru bizə Azərbaycan qazını almağa imkan verir.
Amma qaz elektrik stansiyaları haqqında danışanda Gürcüstan vasitəsilə Qara dənizin altından və Rumıniyadan keçəcək xüsusi kabel vasitəsilə təchizatdan söhbət gedəndə düşünürəm ki, biz Serbiyanın enerji mənbələrini şaxələndirmək imkanı əldə edəcəyik. Ümumiyyətlə isə həm iqlim dəyişikliyinə görə, həm də yaşıl enerjiyə keçidə görə Avropa ölkələri enerji mənbələrini dəyişdirməyə məcburdur. Bu günlərdə Serbiyada elektrik mühərrikli avtomobillərin istehsalına başladıq. Deməli bundan sonra bizə daha çox elektrik enerjisi lazım olacaq. Odur ki, daha çox əməkdaşlıq etməliyik və enerji təchizatını gücləndirməyin ən yaxşı yollarını tapmalıyıq. And for this reason I think that we have to cooperate more and to find the best ways how to supply Serbian trade market with more energy. Azərbaycan və Serbiyanın qarşılıqlı investisiya qoyuluşu, milli kapitallı şirkətlər barədə nə deyə bilərsiniz? Bu istiqamətdə artıma nail olmaq üçün hansı işlər görülür? İnvestisiyalar üçün potensial sektorlar hansılardır? Üfüqdə olan hər hansı layihələr varmı? Well, when we are speaking about investments. Azərbaycan Serbiyaya investisiyaları əsasən dövlət xətti ilə birbaşa formada qoyur. Amma iqtisadi əməkdaşlıq üçün başqa nümunələr də var. Məsələn, sizin Azvir şirkəti Serbiyada yol infrastrukturu qurur. Onlar artıq paytaxt Belqradı, Serbiyanın mərkəzi və qərb hissələri ilə birləşdirən dəhlizin vacib hissəsini tikiblər. Hazırda isə ölkənin qərbindəki iki böyük şəhər, Şabac və Loznitsa arasında avtomagistral inşa edirlər. Bununla belə B2B səviyyəli kommunikasiya və əməkdaşlıqdan danışarkən düşünürəm ki, rəqəmlər bizi qane etmir və daha çox çalışmalıyıq. Əsas əngəllərdən biri Azərbaycan və Serbiya arasında birbaşa uçuşların olmamasıdır ki, bunu mümkün qədər tez reallaşdırmalıyıq. Digər problem Serbiya bazarının böyük olmamasıdır. Amma bu bazar digər region bazarlarından fərqli olaraq müxtəlif ölkələrlə azad ticarət müqavilələrinə malikdir. Söhbət Amerika Birləşmiş Ştatları, Çin, Rusiya, Türkiyə və Avropa İttifaqı ölkələrindən gedir. Bu ölkələrlə sərbəst, rüsumsuz ticarət hesabına Serbiya iqtisadi körpü ola bilər. Odur ki, Azərbaycan və Serbiya birgə investisiya qoyuluşu ortaq müəssisələrin yaradılması üçün yollar və sahələr müəyyən etməlidir. Azərbaycanın işgüzar cəmiyyəti inkişaf etmiş ölkələrin bazarlarına çıxmaq baxımından yaxşı imkan əldə edəcək. Məncə investisiya əməkdaşlığı üçün imkanların 99%-dən istifadə etməmişik. Our investment cooperation. Azərbaycanla Serbiya arasında yaradılmış strateji tərəfdaşlıq şurası iki ölkənin siyasi iqtisadi əlaqələrinin inkişafına nə verəcək? Bu şura üçün prioritet məsələlər hansılardır? Well, we've done a lot to improve our trade, especially in the field of energy. Biz ticarətimizi inkişaf etdirmək üçün çox işlər görmüşük. Bu, xüsusilə enerji sahəsinə aiddir. Məsələn, bu ilin ilk 4 ayında Azərbaycan Serbiyanın xam neft idxal etdiyi 3 əsas ölkələrdən biri olub. Amma düşünürəm ki, iki ölkənin ticarət dövriyyəsini artırmaq üçün çox işlər görməliyik. Əczaçılıq, kənd təsərrüfatı və qida məhsullarının ticarəti ilə bağlı istifadə etmədiyimiz bir çox imkanlar var. Bir məqamı qeyd edim. Son illər Serbiyada informasiya texnologiyaları sektoru sürətlə inkişaf edir. Son 4 ildə Serbiya IT məhsullarının ixracını 6 dəfədən çox artırıb. Odur ki, ticarəti artırmaq üçün çox şey edə bilərik. We really can do a lot together. Mr. Minister, Azərbaycan bu il COP29-a ev sahibliyi edir. Serbiya ilə bərpa olunan enerji və yaşıl texnologiyalar sahəsində əməkdaşlıq necə inkişaf edir? Hazırda hansı birgə təşəbbüslər həyata keçirilir? I think that our two ministries of energy, in Serbian case that's the Minister of Mining and Energy. Düşünürəm ki, iki ölkənin energetika nazirlikləri əməkdaşlığı inkişaf etdirmək üçün əllərindən gələni edirlər. Sentyabr ayının sonuna qədər Azərbaycanın energetika naziri Belqrada və yaxud Serbiyanın energetika naziri Dubrovka Djedovic Handanovic Bakıya səfər edə bilər. Həmkarım Azərbaycan əməkdaşlığı, xüsusilə də bərpa olunan enerji sahəsində əməkdaşlığa böyük önəm verir. The renewable sources of energy and our joint cooperation. Mr. Minister, Azərbaycanla Serbiya arasındakı münasibətlərə, xüsusən də regional sabitlik və əməkdaşlıq kontekstində uzunmüddətli baxışınız necədir? I think it's always good to gather the people from various ministries. Məncə, müxtəlif nazirliklərdən olan insanları bir araya gətirmək və əməkdaşlığımızı analiz etmək yaxşıdır. Əslində, əsas işlər hökumətlərarası komissiyanın iclasında deyil, iki ölkənin müvafiq nazirliklərini təmsil edən insanlar arasında birbaşa ünsiyyət zamanı həyata keçirilir. Hər iki nümayəndə heyətinin mövcud imkanlardan istifadə edərək maraqlarını dərinləşdirdiyini və növbəti dövrdə əməkdaşlıq perspektivlərini müəyyənləşdirdiyini düşünürəm. Şəxsən mən fürsətdən istifadə edərək bəzi nazirlərimizlə əlaqə saxlamışam və görüşmüşəm. Gələcək fəaliyyət üçün bir növ yol xəritəsi müəyyən etmişik. For the future activities.
Azərbaycan şirkətlərindən birinin Serbiyada yol tikintisində aktiv iştirak etdiyini qeyd etdiniz. Ölkənizin şirkətləri Azərbaycanda hansı layihələrə cəlb oluna bilər? İşğaldan azad olunmuş ərazilərin bərpasında və yenidən qurulmasında şirkətləriniz üçün hər hansı perspektiv görürsünüzmü? I think that this is the right question and I will be very clear. I think that bu çox düzgün sualdır və mən ona çox dəqiq cavab verəcəm. İşğaldan azad olunmuş ərazilərin bərpası və yenidən qurulması ölkəniz, o cümlədən tikinti sənayesi üçün böyük və çətin bir mərhələdir. Serbiyanın qonşusu olan Macaristan həmin ərazilərin bərpasında öz tikinti sənayesi ilə iştirak edir. Mən də bizim tikinti naziri ilə danışmışam. O, bu ideyanı eşidəndə çox məmnun oldu. Gələcək günlərdə bizim tikinti nazirlərimizlə sizin müvafiq rəsmi şəxslər arasında video konferans formatında görüş və danışıqlar olacağını gözləyirəm. Azərbaycanla Serbiya arasında mədəni və humanitar sahədə əməkdaşlığın vəziyyəti və perspektivlərini necə qiymətləndirirsiniz? Gənc nəsillər arasında daha dərin anlaşma və əməkdaşlığı inkişaf etdirmək üçün iki ölkənin təhsil və gənclər üçün mübadilə proqramları necə qurulub? Younger generations are our target. We have to bring them closer. Gənc nəsillər bizim hədəfimizdir. Biz onları yaxınlaşdırmalıyıq. Xalqlarımız ortaq cəhətlərə malikdir. Bakıdakı Xalça Muzeyini və Belqraddakı Etnografik Muzeyi ziyarət etmək kifayətdir ki, sizin xalçalarınızın və bizim kilimlərimizin naxışları arasındakı oxşarlıqları görəsiniz. Mədəni mübadiləyə gəlincə, mənim Azərbaycanın Mədəniyyət Naziri ilə görüşüm olub və biz əməkdaşlıq üçün bir neçə fəaliyyət müəyyən etmişik. İnanıram ki, Bakı-Serbiya Mədəniyyəti günlərinə, Belqrad isə Azərbaycan Mədəniyyəti günlərinə ev sahibliyi edəcək. Mədəni irsimizi qorumaq və onu digər xalqlara ən yaxın şəkildə təqdim etmək çox vacibdir. Humanitar əməkdaşlığa gəlincə isə, Belqrad Universitetinin Filologiya Fakültəsində Azərbaycan Dili və Mədəniyyəti Mərkəzi, Azərbaycan Dillər Universitetində isə Serb Dili və Mədəniyyət Mərkəzi fəaliyyət göstərir. İki ölkənin xalqlarının dili qarşılıqlı şəkildə tədris olunur. Həmçinin milli kitabxanalarımızla bağlı yaxşı əməkdaşlığımız var. Milli muzeylərimizlə bağlı əməkdaşlıq isə planlarımızdan biridir. Cənab nazir, bizə vaxt ayırdığınız və fikirlərinizi bölüşdüyünüz üçün sizə təşəkkür edirəm və işlərinizdə uğurlar arzulayıram. Thank you very much for being interested. Serbiya və Azərbaycan münasibətləri ilə maraqlandığınız üçün çox sağ olun. Fürsətdən istifadə edərək bütün tamaşaçılarınızı Serbiyaya dəvət edirəm ki, mən hər dəfə Azərbaycanda olanda hiss etdiyim qonaqpərvərliyi onlar da yaşasınlar. Bir daha təşəkkür edirəm. Təşəkkür edirəm. Thank you.